Salam, efirdə real intervyudur. Bakıda Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının kommunikasiya üzrə milli əlaqələndiriciləri üçün regional seminarın işinə start verilib. Biz bugün bu haqda qonaqlarımla danışacağıq. Qonaqlarım Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin şöbə müdiri, Respublikanın Baş Dövlət Baytarlıq Müfəttişi Qalib Əbdüləliyev və Ümumdünya Heyvan Sağlamlığı Təşkilatı üzrə regional nümayəndə Budimir Plavşiç. Xoş gördük hər birinizi. Qalib müəllim, ilk sualım elə sizə olacaq. Əhəmiyyətli bir tədbirə ev sahibliyi edirik. Tədbirin keçirilməsində əsas məqsəd və çağırışlar nədən ibarətdir? Təşəkkür edirəm. Bildiyiniz kimi Azərbaycan Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının üzvüdür və bütövlükdə dünyanın 183 ölkəsi bu təşkilatın üzvüdür. Təşkilatın strukturuna görə hər bir ölkə bir nümayəndə ilə təşkilatda təmsil olunur. Və bundan başqa müxtəlif sahələr üzrə milli əlaqələndiricilər mövcuddur. Bu, həm fəaliyyət istiqamətləri, həm ayrı-ayrı xəstəlik hallarına görə. Və bugünkü tədbirimiz təşkilatın 5 regional bölməsindən birinin, yəni Avropa bölməsinin bütün üzvlərinin bu təmsildə təşkil olunduğu bir tədbirdir. Burada 25 ölkədən nümayəndələr bilavasitə ölkəmizə gəliblər və burada birbaşa iştirak edirlər və digər ölkələr isə video konferans formatında tədbirdə qoşulub iştirak ediblər. Burada məqsəd ondan ibarətdir ki, bugünkü mövzu, yəni kommunikasiya üzrə. Bu deməkdir ki, vahid sağlamlıq konsepsiyası altında insan sağlamlığı, heyvan sağlamlığı və ətraf mühitə sağlamlığın qorunması üçün cavabdeh olan mütəxəssislərin əlaqələndirilməsi, eyni zamanda əhali, müxtəlif sosial təbəqələri, istehsalçılar və s. arasında kommunikasiyanın qurulmasının müəyyən metodologiyası var və onunla əlaqədar bu qarşıdakı 3 gündə məsələlər burada müzakirə olunacaq. Qalib müəllim, çox sağ olun cavabınız üçün. Növbəti sualım isə cənab Plavşiç sizədir. Öncəliklə ölkəmizə xoş gəlmisiniz. Tədbirlə bağlı nələr edə bilərsiniz? Təəssüratlarınız necədir? Və Azərbaycanda heyvan sağlamlığı sahəsində görülən işləri necə qiymətləndirirsiniz? Çox sağ olun diqqətiniz üçün. Azərbaycanda olmaqdan çox məmnunam. Bugün çox vacib gündür. Mən tədbirə Ümumdünya Heyvan Sağlamlığı Təşkilatı adından qatılıram və təşəkkür edirəm ki, Bakı bu tədbirə 52 üzv dövlət üçün ev sahib edir. Mən çox böyük qürur hissi ilə öz təşkilatımı burada təmsil edirəm. Əsas mövzumuz məsul şəxslər üzrə kommunikasiyadır. Burada təbii ki, qida təhlükəsizliyi və baytarlıq xidmətləri kimi mövzular da müzakirə olunur. Bugün yüksək texniki səviyyədə müzakirələr keçirilir. Xüsusilə kommunikasiya ünsiyyət bacarıqlarının inkişaf etdirilməsi, bunun fonunda heyvan sağlamlığının təmin edilməsi, xəstəliklərin qarşısının alınması, risklərin əvvəlcədən müəyyən edilməsi kimi mövzulara da baxılacaq. Etibarlı məlumatın olması bu təhlükələrlə bağlı çox vacib əhəmiyyət daşıyır. Belə olduqda dezinformasiyanın, yanlış məlumatların qarşısı alınır, rəsmi şəxslər düzgün qərarlar verir və bu da həm baytarlıq, həm də ictimai səhiyyə təşkilatlarına düzgün nəticəyə gəlməyə kömək edir. Bizim işimiz beynəlxalq standartlara əsaslanır. Söhbət 183 ölkə tərəfindən qəbul olunmuş standartlardan gedir. Burada qeyd edim ki, mənim Azərbaycanda təcrübəm var. 5 il Azərbaycanda fəaliyyət göstərmişik və doğrudan da bu sahədə çox böyük uğurlara şahidlik edirik. Azərbaycanda həm nəzarət, həm xəstəliklərin qarşısının alınması nöqteyi nəzərdən çox böyük uğurlar əldə edilib. İstər testlərin keçirilməsi, peyvəndlərin vurulması deyərdim ki, öz-özlüyündə regionda çox böyük uğur deməkdir. Mən də görürəm ki, Azərbaycan nümayəndəliyi bu sahəyə çox böyük diqqət ayırır. Azərbaycanda çox güclü xəstəliklərə qarşı vaksin və peyvəndlənməyə başlananda bu bir daha onun güclü potensialını üzə çıxardı. Qalib müəllim, tədbirdə Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin sədr müavini Bala Rəhim Quliyev çıxışında heyvan sağlamlığı sahəsində ölkələr arası işgüzar əlaqələrin qurulması ilə yanaşı, Respublika daxilində xüsusi təhlükəli heyvan xəstəliklərinə qarşı mübarizə mövzusuna da diqqət çəkdi. Bioloji təhlükəsizliyin təmin olunması istiqamətində atılan addımlar barədə zəhmət olmasa məlumat verərdiniz və Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun laboratoriyalarının bu sahədəki rolu nədir? Doğrudan da bizim Qida Təhlükəsizliyi Agentliyi Azərbaycan Respublikasının baytarı üzrə nəzarət orqanıdır.
ve bu agentliğin öhdəliklerine hem ülke dahilinde əhalinin sağlamlığının əhaliye sağlamlığına təsir edə bilən heyvan xəstəliklərinin azad olunması üzrə tədbirlər görmək, eyni zamanda qidanın təhlükəsizliyini təmin eləməsini nəzarətdə saxlamaq və bunun üçün bir sıra mexanizmlər tətbiq olunur. Bu tətbiq olunan mexanizmlərdə hamısı Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının tövsiyələrə və qaydalarına uyğun olmalıdır. Son dövrlərdə bu sayədə çox xüsusi işlər görülür, məqsəd yönlü tədbirlər həyata keçirilir. Qonağımızın da qeyd elədiyi kimi, Respublikada ən çox narahatçılıq doğuran xəstəliklərdən biri də quduzluq xəstəliyidir. Bu quduzluq xəstəliyi elə bir xəstəlikdir ki, onun törədicisinin təbii rezervuarı həmişə mövcuddur. Ona görə müəyyən tədbirlər həyata keçirilməlidir ki, quduzluq xəstəliyi vəhşi heyvanlar vasitəsilə ev heyvanlarına, oradan da insanlara yoluxmasın. Və bununla əlaqədar bu ildən başlayaraq Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının tövsiyələrinə uyğun vaksinasiya tədbirləri həyata keçirilir. Bu tədbir təkcə qeydiyyatda olan həssas heyvanları deyil, eyni zamanda vəhşi heyvanları da həyata eləyir. Və biz regionda ilk dəfə Azərbaycanın mərkəz hissəsindən Gürcüstan sərhədinə qədər olan sahədə meşə massivində peyvəndləmə aparmışıq. Bu, yəni, demək, aldadıcı yem formasında vaksinin helikopter vasitəsilə paylanılmasından ibarətdir. Bu barədə Gürcüstanla əlaqələrimiz var və artıq indi müzakirələr aparılır ki, eyni tədbir davamlı olaraq Rusiya sərhədinə və sərhədin Rusiya tərəfində də aparılsın ki, bütövlükdə regionda bir effektə nail olaq. Eyni zamanda xırdabuynuzlu heyvanların taun xəstəliyi ölkəmizdə indiyə qədər qeydə alınmadığı bir xəstəlikdir. Amma Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının qaydalarına görə müəyyən standart əməliyyat prosedurları yerinə yetirilməli və sonra təşkilata hesabat verilməlidir ki, bu ölkənin azad olma statusu təşkilat tərəfindən təsdiqlənsin. Eyni sözləri demək olar dabaq xəstəliyindən əlaqədar ki, burada mərhələli şəkildə keçid, qabaqcan xəstəlikdən azad zonanın formalaşdırılması, sonra ölkənin azad olunmasının üzərində işlər gedir. Bax, bütün bu sadaladığım işlərin hamısında Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun laboratoriyaları çox böyük imkanlar yaradıb. Qeyd edeyim ki, laboratoriyalar həm təchizat səviyyəsinə görə, həm peşəkarlıq səviyyəsinə görə xüsusi tələbləri ödəyir və beynəlxalq təşkilatlar tərəfindən həmişə bu səviyyə təqdirə layiq hal kimi qiymətləndirilmişdir. Stasionar laboratoriyalardan başqa İnstitutun tabeliyində 2 plus biotəhlükəsizlik səviyyəli səyyar laboratoriyalar da vardır ki, bu laboratoriyalardan xəstəlik halları baş verdikdə bilavasitə yoluxma olan ərazilərdə və eyni zamanda simulyasiya məşqləri keçiriləndə müxtəlif ərazilərdə araşdırma aparılması mümkündür. Və bu təchizat səviyyəsi bizə imkan verdi ki, məsələn, 2022-ci ildə biz assosiativ şəkildə 3 xəstəliyi eyni vaxtda biz simulyasiya məşqləri həyata keçirdik və planlaşdırılır ki, növbəti ildən etibarən yenə də bu tədbirlər davam olunsun. Cənab Plavşiç, xırdabuynuzlu heyvanlar arasında yayıla bilən taun xəstəliyi təxminən 70 ölkədə xırdabuynuzlu heyvanlara ciddi şəkildə təsir göstərə bilər. Bu da o deməkdir ki, xəstəliklə mübarizə güclü və planlı olaraq aparılmalıdır. Atılan addımlardan biri də xırdabuynuzlu heyvanlar arasında taun xəstəliyinə nəzarət və xəstəliyin aradan qaldırılması üzrə qlobal strategiyadır. Bu istiqamətdə görülən işlər nə yerdədir? Çox vacib mövzudur. Qlobal strategiya doğrudan da mövcuddur. Bu taun xəstəliyi Avropada prioritet bir xəstəlik kimi nəzarətə götürülüb. Bizim təşkilatımızda buna xüsusi yanaşma var. Bu da taun xəstəliyindən azad bir statusdur. Və mən fəxirlə deyə bilərəm ki, bizim Azərbaycandakı Qida Təhlükəsizliyi Agentliyindəki həmkarlarımız çox böyük səy göstərərək Azərbaycanı taun xəstəliyindən azad bir ölkə statusuna çevirə biliblər. Və bu yaxın günlərdə növbəti il ümumi sesiyamızda Azərbaycan da taun xəstəliyindən azad bir ölkə kimi tanınacaq. Və bunu deyərdim ölkə üçün, ölkənin iqtisadiyyatı və fermerlər üçün çox böyük faydası olacaq. Qalib müəllim, vahid sağlamlıq konsepsiyası çərçivəsində insanların və heyvanların sağlamlığı üçün görülən işlər barədə danışardınız. Son 20 ildə vahid sağlamlıq konsepsiyası dünyada ən çox, daha çox tətbiq olunan
bir çox mükemmel bir konsepsiyadır. Ve tabii ki bizim ülkemizde de işler bu konsepsiyaya uygun kurulmalıdır ki biz beynəlxalq əməkdaşlığımıza devam etdirə bilək. Bizim ülkemizde de hem insan sağlamlığı, hem heyvan sağlamlığı, hem ətraf mühitin korunması sayesinde müəyyən tədbirlər planları vaxtaşırı olarak tətbiq olunaraq həyata keçirilir. Bir sıra xəstəliklərin araşdırılmasında əgər ətraf mühitdə araşdırma aparmaq lazımdırsa, təbiət ərazilərində araşdırma lazımdırsa, aidiyyəti qurumlarla əlaqələr təşkil olunur. Eyni zamanda insan sağlamlığına əlaqədar bilavasitə hansı tədbirlər lazımdırsa, onunla aidiyyəti qurumların əlaqəsi ilə tədbirlər həyata keçirilir. Və heyvandan insana yoluxan xəstəliklər, buna zoonoz xəstəliklər deyilir. Bunun törədicisinin aşkar olunması, xəstəliyin yayılma mexanizmlərinin öyrənilməsi, bilavasitə insana hansı formada təhlükə törədə bilməsi vaxtlı-vaxtında aşkarlanır və ona görə də bizim təşkilat tərəfindən müəyyənləşdirilmiş konseptual əlaqə mexanizmləri bütün təşkilatları əhatə edir. Biz bu bugünkü seminarda da, bugünkü proqrama daxildir ki, biz bu barədə seminarda təqdimatla çıxış edəcəyik və bu barədə yəni bizim Avropa regionuna daxil olan 53 ölkənin həmkarlarımız müzakirəsinə bu təqdim olunacaq ki, yeri gələndə yəni Ekologiya Təbii Sərvətlər Nazirliyi, Kənd Təsərrüfat Nazirliyi, Səhiyyə Nazirliyi, Fövqəladə Hallar Nazirliyi, Daxil İşlər Nazirliyi, istehlakçılar, istehsalçılar və əhalinin bütün sosial təbəqələri əhatə olunmaqla bir strategiya həyata keçirilir ki, bu bir növ vahid sağlamlıq strategiyasının tətbiqinin əsas şərtlərinin biridir və bizim digər ölkələrdən ölkəmizdə olan kollegalarımız, həmkarlarımız, eyni zamanda beynəlxalq təşkilatlar tərəfindən də bu çox müsbət hal kimi dəyərləndirilir. Cənab Plavşiç, bir müsahibənizdə demişsiniz ki, quduzluğun tam aradan qaldırılmasına nail olmaq mümkündür. Bu hədəfə çatmaq üçün hansı qlobal səylər var? Açığı deyim, biz quduzluğun tam olaraq kökündən kəsilməsi istiqamətində 45 illik işləyirik. Bu mümkündür, çətin bir şey deyil. Çünki xüsusi 100% quduzluğun qarşısını alacaq bir alətimiz var. Bu da peyvənddir. Heyvanlar peyvəndlənərsə, quduzluğun qarşısı alınar. Və belə olduğu təqdirdə, vəhşi heyvanlardan insanlara xəstəliyin keçməsinin qarşısını almaq olar. Burada birinci növbədə horizontal istiqamətdə vahid sağlamlıq konsepsiyası çərçivəsində əməkdaşlıq etmək, həm ətraf mühit, həm də digər orqanlarla əməkdaşlıq etmək lazımdır. İkinci, baytarlıq sahəsidir. Baytarlıq xidmətlərinin güclü olması çox vacibdir. Bütün heyvan populyasiyasının peyvəndlənməsi əsas vasitələrdən biridir. Yəni, vəhşi heyvanlardan ev heyvanlarına keçidin qarşısı alınır. O cümlədən Azərbaycan artıq bir il bundan əvvəl bu peyvəndləmə kampaniyasına başlayıb. Digər məsələ populyasiyanın nəzarətdə saxlanılmasıdır. İkinci isə populyasiyanın nəzarətdə saxlanması məsələsidir. Yəni, onun identifikasiyası, müəyyən edilməsi, qeydiyyata alınması, dərhal tədbirlərin görülməsi. Üçüncü tədbir nəzarət tədbirləridir, yəni quduzluq xəstəliklərinin müəyyən edilməsi və tədbirin dərhal görülməsidir. Vəhşi heyvanlarda müəyyən indikatorlar var və həmin indikatorlar müəyyən edilən zaman operativ tədbirlərin görülməsi vacibdir. Sonuncu isə kommunikasiya və əməkdaşlıq məsələsidir. Çünki insanlar başa düşməlidir ki, quduzluq nədir, onun qarşısı necə alınır, onun yayılmasının insanlara keçməsinin qarşısını necə almaq mümkündür, onun müalicəsi çox çətindir. Demək olar ki, insanlara keçdikdə o ölümcül nəticələrə səbəb olur. Mən fəxirlə deyə bilərəm ki, Azərbaycan bütün bu addımları çox yüksək səviyyədə yerinə yetirir və əminəm ki, bir neçə ildən sonra quduzluqdan tam azad bir ölkəyə çevriləcək. Amma təbii ki, bu tədbirlər bütün regional ölkələrdə də görülməlidir. Qalib müəllim, cənab Plavşiç, bu sualı hər ikinizə ünvanlayıram. Azərbaycan heyvan sağlamlığının və yoluxucu xəstəliklərə nəzarət standartlarının yaxşılaşdırılması baxımından regionda əsas ölkələrdən biridir. Azərbaycanda heyvan sağlamlığı sahəsinə nəzarət edən səlahiyyətli qurum isə Azərbaycan Qida Təhlükəsizliyi Agentliyidir. Agentlik və Ümumdünya Heyvan Sağlamlığı Təşkilatı arasında hansı əməkdaşlıq var və gələcək planlar nədən ibarətdir? Bizim son dövrlərdə Ümumdünya Heyvan Sağlamlığı Təşkilatı ilə əlaqələrimiz çox artan, istiləşən, intensivləşən istiqamətdə davam eləyir. Elə bugünkü tədbirin də Azərbaycanda təşkil olunmağı
bu intensiv əlaqələrə bir misal kimi göstərmək olar. Eyni zamanda son 5 ildə agentliyin rəhbərinin başçılığı ilə nümayəndə heyəti 2 dəfə Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının baş qərargahında olmuş. Eyni zamanda təşkilatın ali baş sessiyasında iştirak etmişdir və bizim aramızda əməkdaşlıq imkanları dəfələrlə müzakirə olunmuşdur və bu da təşkilat tərəfindən təqdirə layiq hal kimi qarşılanmışdır. Ona görə də həm Azərbaycan tərəfdən təqdim olunan strategiyaların qəbul olunması və digər ölkələrə nümunə kimi göstərilməsi, həm beynəlxalq tədbirlərin Azərbaycanda keçirilməsinə razılaşdırılması, eyni zamanda digər beynəlxalq tədbirlərə ölkəmizin aidiyyəti qurumlarının iştirakının daha da çoxalması, artması bu təşkilatla ölkəmiz arasında olan əlaqələrin intensivləşməsinə bir nümunədir və biz ümid edirik ki, bu cürdə davam edəcək. Bizim təşkilatlar arasında əməkdaşlıq deyərdim ki, çox yüksək səviyyədədir. Bizim rəhbərlər bu ilin may ayında görüşüblər. Bizim baş direktor və Qida Təhlükəsizliyi Agentliyinin sədri müzakirələr aparıblar və növbəti illər üzrə strateji əməkdaşlıq məsələlərini müzakirə ediblər. Biz bilirik ki, Azərbaycanda Qida Təhlükəsizliyi Agentliyi çox yüksək nailiyyətlər əldə edib. Qarşısında gözəl planlar var. Bizim bir neçə əməkdaşlıq istiqamətimiz var. Bugünkü tədbirimiz may ayında reallaşdırılıb. Bu, görülən yüksək səviyyəli addımlardan biridir. Bugün, sabah və növbəti gün biz seminarları davam etdirəcəyik. Biz həmçinin laboratoriya inkişafı sahəsində əməkdaşlıq edirik. O cümlədən maarifləndirmə və xüsusi trendlərə nəzarət, məsələn, quduzluq, quş qripinə, o cümlədən taun xəstəliyinə nəzarət istiqamətində də biz əməkdaşlıq edirik. Bu xəstəliklər region üçün böyük təhlükədir. Gələcək planlarımız çoxdur, amma biz əminik ki, bu bölgənin yüksək nailiyyətlərə əsasında region ölkələrini də bu fəaliyyətə cəlb edə biləcəyik. Təşəkkür edirəm hər birinizə ətraflı məlumat üçün. Qeyd edim ki, bugün real intervyuda heyvan sağlamlığı sahəsində görülən işlərdən danışdıq. Hələlik.